İkinci Qarabağ müharibəsində şəhid olan igidlərimizin siyahısına baxanda açıq-aydın görə bilərik ki, həmin siyahıda heç bir yüksək vəzifəli məmur balasının adı yoxdur. Bəs görən, Azərbaycanda yüksək vəzifəli məmur övladları hansı səbəbdən həyatlarını itirirlər? Müşahidələrimiz onu göstərir ki, Azərbaycanda məmur övladları ən çox avtoqəzalarda həlak olurlar və ya narkotik maddələrin peredozundan. Avtoqəzalar demişkən, bəs bu avtoqəzalar niyə baş verir? Kimlərdir günahkarlar? Elə bugün sizə bir avtoş məmur balası haqqında danışacağam. Gəlin baxaq görək, Azərbaycanda hansı mamanın gül balası Jaguar markalı avtomaşınla özü də içkili vəziyyətdə Bakının küçələrində hoqqa çıxardır. Biz bu məsələnin üstünə düşmüşük, araşdırmışıq və sizlərə çatdırırıq. Bu haqda heç bir televiziya, heç bir xəbər saytı araşdırma aparmayıb. ...2018-ci ilin oktyabr ayında Bakıda 300 min manatlıq avtomobili sərxoş vəziyyətdə idarə edib cərimələnən şəxs hansı məmurun oğlu idi? O vaxt media nümayəndələri araşdırma aparsalar da bu suala doğru cavab tapa bilmədilər. Bəlkə də elə bilərəkdən izləri itirmişdilər. Dəqiq cavabı isə mən sizə deyəcəm. Bu izlər Bakı şəhər icra hakimiyyətində ikinci şəxsə aparmalı idi. ...2018-ci ilin oktyabr ayının 21-də Dövlət Yol Polis İdarəsinin əməkdaşları kobud qayda pozuntusu etdiyi üçün Nobel prospektində Jaguar markalı avtomobili saxlayırlar. Yoxlama zamanı Jaguarın sürücüsü Fərhad Hacıyev sükan arxasında sərxoş vəziyyətdə əyləşdiyi müəyyən edilir. Bax, bu danışdığımız Fərhad adlı vətəndaşdır. İçkili olduğu üçün polisin əmrinə tabe olmur. Mamasının vəzifəsinə güvənir. Onun sərxoşluq dərəcəsi 2,26 promil olur ki, həkim bunu orta ağır dərəcədə sərxoşluq kimi qiymətləndirir. Fərhad Hacıyevin idarə etdiyi bahalı avtomobil isə cərimə meydançasına aparılır. Bu isə onun sürücülük vəsiqəsidir. O vaxt mediada sərxoş vəziyyətdə qayda pozuntusunu edən Fərhad Hacıyevin kimin oğlu olması ilə bağlı məlumatlar dərc olundu. Mətbuatımız yazırdı ki, bu Fərhad Azalın vitse-prezidenti Eldar Hacıyevin şuluq oğludur. Eldar Hacıyev də andaman edirdi ki, vallah billah belə adda oğlum yoxdur. Həqiqətən də onun bu adda oğlu yoxmuş. İnternetdə yüngülvari araşdırma aparıb Fərhad Hacıyevin digər bahalı avtomobillərə, Volkswagen və BMW-yə sahib olduğunu da üzə çıxarmışıq. Onların hər üçü eyni nömrəni 10NC800 nömrə nişanını daşıyıb. Hələ bu bildiyimiz 3 maşındır. Hər 3 maşının qiymətini özünüz də hesablaya bilərsiniz.
Məsələ ilə bağlı Bakı şəhər Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi polkovnik Vaqif Əsədov demişdi. Stat: İnanın ki, bugün bizim Dubayda, xarici ölkələrdə yaşayan elə gənclərimiz var ki, maşallah olsun, öz ağılları, bilik və bacarıqları ilə nüfuz sahibidir. Mən şəxsən tanıyıram ki, Dubay, Rusiya, Almaniyada fəaliyyət göstərən elə gənclərimiz var ki, onlar güclü maddi imkana malikdirlər. Onlar ağılları, zəkaları ilə bu imkanı əldə ediblər. Onlarla fəxr etməyə dəyər. Görünən odur ki, Vaqif Əsədov da bilirdi bu kimin oğludur. Sadəcə həmişəki kimi həqiqətləri ört-basdır etməyə üstünlük verdi. Nəysə, bəs 1990-cı il təvəllüdlü 3 bahalı maşın kolleksiyası olan bu Bakılı gənc kim imiş? Bu sualın cavabını eşitməyə hazırsınızmı? İçkili vəziyyətdə avtomobili idarə edən mamasının gül balası Fərhad, Bakı şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müavini Fidumə Hüseynovanın oğlu imiş. Çox sevinirəm ki, mənim nəvələrim gələcəkdə yəqin ki, belə bir gözəl sizin məzunların yetirmələri olacaqdır və onlarla bizim gənclərin taleyində, həyatında doğrudan da onlara istiqamət verici rol oynaya biləcəklər. Fidumə Hüseynova komsomolçu olub. Nəsimi rayon Komsomol Komitəsinin katibi işləyib. Sonra vəzifə pillələri ilə yuxarı qalxıb. Nəsimi rayonunda məktəb direktoru, daha sonra Suraxanı rayon təhsil şöbəsinin müdiri işləyib. Bakının keçmiş icra başçısı Hacıbala Abutalıbovla yaxın tanışlığı sayəsində 2001-ci ildə onun müavini vəzifəsinə təyin olunub. 2 il Binəqədi rayon icra başçısı işləyib. 2005-ci ildən indiyədək yenidən Bakı şəhər İcra Hakimiyyətinin başçısının müavinidir. Sizi yerindən tərpətmək olmaz. Bunu mən deyirəm, indi də deyirəm. Kim ki bu məsələni qaldırıb, onu cəzalandıracağam. 2005-ci ildə Azərbaycanda korrupsiyaya qarşı mübarizə haqqında qanun qəbul edildi. Həmin qanun məmurların bizneslə məşğul olmasını qadağan edirdi. Amma qanun başqa, iş başqa. Düz 3 il sonra Fidumə Hüseynova qızı Sənam Hacıyeva 2008-ci ilin aprel ayında İstanbulda Fersan Pazarlama Ticarət Limited şirkətini qeydiyyatdan keçirdirlər. Ailə üzvləri şirkətin qurulmasına nə az nə çox 400.000 lirə pul qoymuşdular. Bu o vaxtki məzənnə ilə 315.000 dollar deməkdir. Şirkətin sənədlərinə görə o topdan ticarət və xarici ticarətlə məşğul idi. 2015-ci ildə şirkət rəsmən bağlanıb. Fersan Pazarlama Ticarət Limited şirkətin qeydiyyat ünvanı İstanbul Bahçeşehir 1-ci qism məhəlləsi C6 blokundakı 8 nömrəli mənzil olub. 1 il sonra ünvan 9 nömrəli mənzilə dəyişdirilib. Çox güman ki, bu mənzillər elə Fidumə Hüseynovanın ailəsinə məxsus olub. 2009-cu ildə Sənam Hacıyeva şirkətin direktoru vəzifəsini və şirkətdəki payın ona məxsus olan 50%-ni qardaşı 19 yaşlı Fərhad Hacıyeva ötürüb. Həm icra başçısının müavini Fidumə Hüseynova, həm Fərhad Hacıyev indiyədək İstanbulda vergi ödəyicisi hesab edilir. Fidumə
Fidmə Hüseynova və övladları Bakıda Səməd Vurğun küçəsində yerləşən Vurğun Rezidens yaşayış kompleksində 108 nömrəli evdə 2 qonşu mənzilə sahibdir. Onun qızı Sənam Hacıyeva Xəzər rayonunda 144 nömrəli uşaq bağçasının müdiridir. Fidmə Hüseynovanın qızı Sənam Hacıyeva 2020-ci ildən Bakıxanov qəsəbəsində 2 mərtəbəli mansardlı 734 kvadrat metrlik mənzil tikdirir. Bu da həmin evin rəsmi sənədi. Açıq aydın yazılıb ki, 2 mərtəbəli evin tikintisinə icazə verilib. Biz həmin ünvana getdik və gördük ki, Sənam xanım 2 mərtəbəli evin yerinə 4 mərtəbəli ev tikdirir. Yenə də mamasının vəzifəsinə güvənib. Amma maraqlısı odur ki, Sənam xanım bu 4 mərtəbəli sarayı hansı pulla tikdirib? Axı o sadəcə bir dövlət uşaq bağçasının müdiridir. Başa düşürsünüz də mən nə demək istəyirəm? Milyonluq villa tikilir, adam isə dövlət uşaq bağçasının müdir vəzifəsində çalışır. Mən bir daha bu yanaşmaya görə, bu həssaslığa görə, o sizin dəqiq replikalarınıza görə sizə minnətdaram. Bax, indi əsl məqamıdır. Görən icra başçısının müavini Fidmə xanım Hüseynova çıxıb deyə bilərmi ki, qızın 4 mərtəbəli sarayı, şəhərin mərkəzində evləri, oğlu Fərhadın bahalı maşınları hansı pullarla alınıb? Baş prokurorluğun güya bundan xəbəri yoxdur. Mənim hər şeydən xəbərim varsa, deməli, dövlət qurumlarının da hər şeydən xəbərləri var. Biz Fərhad Hacıyevin Facebook hesabını tapdıq. Səhifəsinə göz gəzdirdim. Fərhad Hacıyev Facebook hesabında İspaniyanın Ibiza adasındakı gecə klublarından birində olduğunu qeyd edib. Ibiza bilirsiniz haradır? Sokar prezidenti Rövnəq Abdullayevin oğlu Rəşad hələ 2019-cu ilin iyul ayında bu adada dostları ilə keyf edəndə 1,5 milyon dollar dəyərində saatını itirmişdi. Daha dəqiq desək, kimsə oğurlamışdı. Buradan Rövnəqin oğluna Rəşada səslənirəm. Qaqa, sən saatı Ibizada yox, Bakıda yaxşı axtar. Bakı şəhərinin həm indiki, həm keçmiş icra başçıların Hacıbala Abutalıbovun və Eldar Əzizovun ailə üzvləri böyük biznes şəbəkəsinə sahibdirlər. Odur ki, Bakı şəhər icra hakimiyyətinin başçısının müavini Fidmə Hüseynovanın bir əlinin biznesdə olması qətiyyən təəccüblü deyil.